Amerikadan hər kəsə salamlar. Bu videomuzda biz sizə bir aylıq market alış-verişinə Amerikada nə qədər xərc çıxır, onu göstərəcəyik. Hər kəs düşünür ki, Amerikada yaşamaq həddindən artıq çətindir və burada insanlar ayda yeməyə, içməyə minlərlə dollar xərcləyir. Amma əslində elə deyil. İndi bu videoda mən sizə bir ailənin, 2-3 nəfərdən ibarət olan bir ailənin nə qədər marketə xərc çəkdiyini göstərəcəm. Bu videomuza başlamazdan əvvəl sizə onu demək istəyirəm ki, bu kanalımız yenidir və Amerika həyatı haqqında bu kanalda sizə mütəmadi videolar paylaşacağam. Hadi yaxşı gizləmə, gəl bura, ya! Bu videodakı ərzaq qiymətlərinə baxandan sonra artıq özünüz qərar verin. Amerikaya gələndə sizə burada yaşamaq sərf edəcək ya yox. Bugün Walmart'a gəlmişik. Amerikanın ən böyük marketlərindən biridir. Burada bu tip marketlər saysız hesabsızdır. Yəni Walmart'ın özü çoxlu filialları olan bir böyük hipermarketlər şəbəkəsidir və biz burada çoxlu ərzaqlar, çoxlu əşyalar özümüzə tapa bilərik. Bir dənə araba götürək, başlayaq alış-verişimizə. Videoya başlamadan öncə isə, yəni ərzaq qiymətlərini sizə göstərmədən öncə sizə onu xahiş etmək istəyirəm ki, bu videoya like qoyun və kanala da mütləq abunə olun. Walmart'da saysız hesabsız sektorlar var. Yəni burada əgər mən başlasam sizə bir-bir bunları göstərməyə ən azı bir neçə saat, yəni video davam etməli olacaq. Mən bugün sizə bu videoda sırf ərzaq qiymətlərini göstərmək istəyirəm, amma siz əgər desəz ki, bizə bu tip ləvazimatlarında, televizorlarında, Amerikadakı digər məhsulların da qiymətləri maraqlıdır. Bu barədə kommentdə yazın ya da ən yaxşısı elə videoya like qoyun. 250 like videoyu toplasa, mən sizə Walmart'ın bu hissəsində də çəkilişlər edərək göstərə bilərəm ki, buradakı bu tip şeylər neçəyədir. Çünki burada həddindən artıq dediyim kimi çox məhsul var, sektor var. Yəni bunları bir videoya sığdırmaq çox çətin olacaq mənim üçün. Ona görə də sırf ərzaq qiymətlərinin neçə olduğu ilə bağlı başlayaq videomuza. Gelirik ərzaqları çəkməyə, amma həyat yoldaşım da bir yerdə gəldiyimiz üçün Walmart'a özümü tavaların yanındadır. Bu tavalar Amazonda 25 dollardır. Taksiden falan gəlib 30 dollara çıxır. Amma burada yəni sərfəlidir. Burada daha ucuzdur, 19 dollardır. Mənə gənə xeyir verirsən də dənə. O gəldin alim bağışla, bağışla yüreğim bağışla. Başlayaq ət qiymətlərindən. Ət qiymətləri burada müxtəlifdir. Çəkilmiş, məsələn, dana əti 12 dollara verilir. Burada 1 kilo ət var, 2,25 font təxmini 1 kilodur. Yəni burada bu ət qiymətləri düşünürəm ki, qazanca görə çox yaşlıdır. Çünki siz bir şey bilin ki, Amerikada 1 saatlıq minimum əmək haqqı 15 dollardır. Yəni 1 saat işləyərək siz belə bir 1 kilo artıq çəkilmiş mal əti ala bilirsiniz. I don't give a fuck what you say. Yeah, I'ma do shit my way. Burada bu cür tikə ətləri tapmaq olar. Yəni sümüksüz ətlərdir bəziləri bifştek istəyir. Qiymətləri də dediyim kimi hər biri üçün müxtəlifdir. Növünə görə ətin haradan, heyvanın harasından kəsildiyinə görə qiymətləri dəyişir. Amma hər qiymətə yəni burada ət var. Ət Amerikanlar üçün çox önəmli bir qidalardan biri olsa da, yəni insanlar burada bunu istifadə edərək qiymətləri şişirtmirlər. Bütün məhsul istehsalçıları çox adekvat, normal qiymətlər qoyurlar bunlara və bütün hər kəs rahatlıqla burada 1 saat, 2 saat işləyərək artıq evinə 1 kilo, 2 kilo ət ala bilir. Sizə toyuq ətlərini göstərim. Gördüyünüz bax, o toyuq əti 3 dollar 53 centdir. Yəni cəmi 5 manata. 1 funtu 1 dollar 97 centdəndir. Yəni funtuna görə 3 dollar 53 centdir. Belə böyük toyuqlar var Bakıda. Məsələn bu toyuq 14 dollar 3 centdir. 2 dənə iri toyuqdur. Ən azı burada yazılmalıdır. 12 funt, təxmini 6 kiloya yaxın toyuq 14 dollardır. Yəni 1 saat işləməklə siz Amerikada özünüzə 2 dənə beləcə iri toyuq ala bilərsiniz. Toyuq filesi də burada 1 funtu 2 dollar 97 centdir və burada 4,81 funt var, 14 dollara da yəni bu. Əziz izləyicilər, sizi bir neçə saniyəliyinə videodan ayırıram. Amma söz verirəm, bu hissə bəlkə də həyatınızda dönüş nöqtəsi ola bilər. İndi ekrana baxıb deyirsiniz, gör necə maşını var, Amerikada necə yaşayır. Amma inanmayacaqsınız, mən düz 6 il əvvəl sizin yerinizdəydim. Heç bir gələcək vəd olunmurdu mənə. Yeni ailə qurmuşdum. Balaca uşağım var idi. Cibimdə isə böyük planlardan başqa heç nə yox idi. Yəni sıfırdaydım. Və həyatımı dəyişən şey nə oldu bilirsiniz? Nə dayday, nə pul, nə də şans. Sadəcə düzgün sistem və YouTube
YouTube biznesi. Bəli, məhz YouTube. Mən Azərbaycanda otura-otura kanallar açmağa başladım. İlk pullarımı monetizasiyadan qazandım. Sonra həmin kanalları xaricdə olan insanlara satmağa başladım. Daha sonra yenilərini qurdum və bu proses sistemə çevrildi. Günlərlə, aylarla, illərlə işlədim. Sonra həyatımıza ChatGPT daxil oldu. Mən isə dayanmadım. YouTube ilə yanaşı ChatGPT biznesini də qurdum. İki istiqamətdə paralel hərəkət etdim və bu gün gördüyünüz nöqtəyə gəlib çıxdım. İndi ola bilsin sən də özünə sual verirsən. Bəs mən necə bunları edim? Mən haradan başlayım? Mən də həyatımı dəyişə bilərəm. Məhz buna görə mən bu yolda çəkdiyim əziyyətləri, etdiyim səhvləri və işləyən sistemləri toplayıb kurs halına gətirdim ki, sən mənim keçdiyim 6 ili qısaldasan. Bu günə qədər 400-ə yaxın insan YouTube kursunla həyatını dəyişməyə başlayıb. 200 üzəri insan ChatGPT kursunda hər ay pasiv gəlir qazanır. Bəlkə də sən artıq onlardan birini tanıyırsan ya da yaxın zamanda tanıyacaqsan. İndi isə əsas hissə. Normalda mənim YouTube kursum 189 azayım, ChatGPT kursum 159 azayım, 12 həftəlik bədən transformasiyası proqramım 89 azayım, arzularını gerçəkləşdir kursum isə 29 azayımdır. Yəni ümumilikdə 466 manat dəyərində olan bu 4 kursu sənə xüsusi olaraq bu videoya baxanlar üçün cəmi 220 azayına təqdim edirəm. Bəli, düz eşitdin. 50% üzəri endirimlə. Amma bu fürsət daimi deyil. Bu kampaniya yalnız 10 aprel 2026-cı il tarixinə qədər keçərlidir. Və səmimi deyirəm, sən bu qərarı düşünənə qədər mənim tələbələrim artıq hərəkət edir, qazanır, inkişaf edir. Onlarla sənin arandakı tək fərq bilirsən nədir? Onlar vaxtında qərar verdilər. Sabah səndə bu cür bir maşının sükanı arxasında olub öz vloqunu çəkə bilərsən və ya yenə başqalarının həyatını izləməyə davam edəcəksən. Bu bir xəyal deyil, bu seçimdir. İndi qərar sənindir. Əgər kurslar barədə məlumat və ya onları kampaniya müddətində almaq istəyirsənsə, mənə Instagramda yaz və sənə bütün məlumatları verəcəm. İndi isə videoya davam. Let's go. I wake up to a little bit of drool on my pillow, feel like it's gonna be a bad day. Yeah, I'm tired of shit, and the coffee ain't hit yet, damn ain't that great. I don't wanna go to work, cause my boss is a jerk, and I'm not even that paid. I need a change in my life, cause I don't feel alive, and there's nothing that makes me happy. Hold my beer for a minute, I'm about to quit my job, cash in for a ticket. I'm going on a trip, and I don't plan to visit. Sizə kartof qiymətlərini göstərim. 10 funt kartof, yəni bu hissədəki kartof burada 6 dollar 88 sentdir. 10 funtda təxmini 4 kilo yağdır. Yəni evlərdə ən çox istifadə olunan qidalardan biri. Amerikada da, Azərbaycanda da kartofdur. Beləcə balaca kartoflar da var. Bunların qiyməti 3 dollar 47 sentdir. Daha sonra balaca paçkalarda da var, 5 funtluq paçkalarda, 5 funtluq paçkada bu 3 dollar 87 sent olacaq. Bizim Dəli Baba öyrəşdiyimiz kartof isə burada 1 funtu 1 dollar 28 sentdir. Gəldim meyvə tərəvəz zilyonlarına. Məsələn, gördüyünüz bu bananların bir ədədi 68 sentdəndir. Yəni burada belə şeyləri tez görə bilərsiniz. Bəzi şeyləri burada dənə ilə satırlar. Məsələn, kakoslar 2 dollar 64 sentdir. Məsələn, gördüyünüz bu biberlər bir ədədi 1 dollar 48 sentədir. Kələmin 1 funtu 68 sentdir. Düşünürəm ki, çox yaxşı qiymətdir. 450 qram təxmini kələmə 68 sent verəcəksiniz. Sonra xiyar və pomidorlar. Xiyar da burada ədəd ilə satılır. Xiyarın bir ədədi 68 sentədir. Baxaq pomidorların qiymətlərinə. Pomidorun 1 funtu 1 dollar 78 sent olacaq. Burada da pomidorlar növbə-növdür. Hər bir növdə pomidor tapa bilərsiniz. Beləcə yumrulardan, beləcə uzun kimi olanlardan. Amerikada çoxlu tropik meyvələr var, amma birinci qarpızı sizə göstərəm. Qarpızın bir ədədi 7 dollar 68 sentdir. Burada qarpızlar həqiqətən fərqlidir. Bəziləri Azərbaycanda bizim gördüyümüz qarpızlara oxşur, bəziləri isə yəni fərqli ölkələrdən gəlir. Meksikadan, Kubadan və yaxud da digər subtropik ölkələrdən. Buna görə qiymətləri tez-tez yəni növünə görə, hardan gəldiyinə görə dəyişir. Ananasların biri isə 2 dollar 14 sent olacaq. Düşünürəm ki, bunlardan birində elə biz alaq. Bu gün axşam bir dənə ananas salatı düzəldək. Rəsul, burada banan 58 sentdir. Gördüyünüz kimi bəzi bananlar burada dediyim kimi ədədlə, bəziləri isə də beləcə funtla satılır. Bunu almaq təbii ki daha səhvlidir. Çünki 450 qramı 58 sentdir. Yəni bu banana təxmini 1 dollar falan verəcək. Demək olar ki, elə Bakı qiymətləridir.
soğan qiymətləri də düşünürəm ki, çox qəşəng adekvatdır. 1 fontu 1 dollar 14 sentə, beləcə 3 fontu 3 dollar 27 sentə olan soğanlar var. Yəni 1 saat, 2 saat Amerikada işləməklə bonusu 1 aylıq soğan və kartof ehtiyatınızı əldə edə bilərsiniz. Don't plan a visit, I'm gonna stay there till I feel like I'm winning all. And this is just the beginning. I need a big change, help me feel like living. I need a big swing, home runs I'm hitting, and I'll never look back, moving on till I get it all. And we all got dreams. Heyif değil, Basmoy bazarı 6'sı 1 manat alırdım. Ekmek hızına 1 manata götür ay güzel insan. İndirmeler var. Amerikaya gəlmədən öncə aslında mənə demişdilər ki, Amerikada çörək məsələsi biraz bahadır. Çünki burada hər bir çörək gördüyünüz kimi müxtəlif qiymətə satılır. 3 dollara, 5 dollara, hətta yadımda da 7 dollara belə mən çörək almışam. Burada bir şey də var ki, bu çörəklərin bəzən yəni qiymətləri baha olsa da, amma bizim ağız dadımıza görə deyirlər. Həddindən artıq şirindilər, həddindən artıq yumşaqlar. Yəni çörək kimi bir necə deyim, öyrəşdiyimiz çörəklərin dadını ala bilmirik. Çörək yemirsən, lavaş ye. Bizim kızın sevdiği simit ancaq budur, bundan başqasını yemir. Bu da təxmini 2 dollar 68 cent. Amerikanlılar hər bir şeyi niyəsə ala biləcək gördüyünüz kimi yekə formada almağı sevirlər. Burada təxmini 3,78 litr, yəni 4 litr süd var. Yəni bu 4 litr südü 3 dollar 38 cent biz alırıq və həddindən artıq da aldığımız südür. Səhər yeməklərinin vazgeçilməzi olan kalbasa, sosiskalar. Amerikada donuz əti qatılmayan bir sosiska ya da kalbasa növü tapmaq çox çətindir. Ona görə götürəndə qiymətləri ucuzdur. Yəni gördüyünüz bu əndəki 4 dollar 98 centdir. Beləcə 16 dənə içində olan sosiska paketi isə 7 dollara satılır. Yəni qiymətləri çox uyğun olsa da sadəcə olaraq hər birinin içində donuz əti var. Biz burada yeganə bunu ala bilirik. Düzü baxsan başqa toyuq ətli tapmaq olar, amma Toyuq əti deyil, düşkaymış. Amma yəni bu dadlıdır. Burada yumurta düşünürəm ki, Azərbaycana daha nisbətən ucuzdur. Gördüyünüz bu 36 ədəd yumurtaya 4 dollar 78 sent istəyirlər. Axtarsan, yəni daha yaxşı kampaniyalar tapa bilərsən. Məsələn, 100 yumurta 10 dollara və ya daha da ucuza. Yəni yumurta Amerikada evdə ucuzdur. Burada qazlı içkiləri əsasən belə qutularda satırlar. 24 dənə içində olan Pepsi 11, 18-dir. Beləcə fərqli növləri də var. Belə burada popcornlar hazır formada da var, amma biz yəni özümüz patlatmağa üstünlük veririk. Yəni mənim əlim çatmadığı üçün. Burada fərqli kola növləri var. Təbii ki, Rəsul kola sevmədiyi üçün mən alıram özüm üçün, amma burada bu səfər Cherry'si var. Cherry'si götürürəm. Mən kola alanda Rəsul Amerikada krantdan su içmir heç kimsə. Ona görə də hər kəs evində istifadə etməyə bu cür sular alır. Yəni içməli sular litrinə görə və parçasına görə dəyişir. Məsələn, beləcə gördüyünüz bunun içində 24 dənə butulkada 24 dənəsi 5-4 dollar olmalı satılırsa bunların. Yukarıda gördüyünüz sular da 5 litrliklər 1 dollar 38 centdir. Yəni qiymətlər də fərqlidir burada sularda. Mən əsasən bu markanın sularını alıram özümüzə. İçində səhv 40 ədəd olur və bunlar buna səhv etməsə 5 dollar 50 centdir. Bayaq dediyim kimi Amerikanlılar xoşlayırlar beləcə hər şeyə böyük almağı. Yəni bunlarda içkilər də evdə, yəni natural soxmalı içəcəklər, içkilər də hamısı qalonladır. Məsələn, gördüyünüz bu 3 litrdir. Qiyməti 4 dollar 87 centdir. Çox tatlıdır, özlərimdən almışam. Digər içkilərə də beləcə baxaq. Bunlar 2 litrdir, səhv etmirəmsə, bu 3 dollar 84 centdir. Yəni qiymətləri dəyişir məhsula görə, firmaya görə. Beləcə alma suları var. 2 dollar 98 centdir. 2,84 litr, təxmini 3 litr. Yəni qiymətləri düşünürəm ki, çox yaxşıdır. Bir dənəsini alanda biz təxmini bunu 3-4 gün içə bilərik. Amerikada səhər yemək mədəniyyəti çox yaxşı inkişaf edibdir. Ona görə də insanlar marketlərdə müxtəlif növlərdə səhər yeməyində istifadə oluna biləcək soslar, kreplər, bu cür səhər yeməyi kimi
üzerine süt döküp yiyeceğiniz və yaxud da sadəcə çərəz kimi yiyeceğiniz şeyləri alırlar. Qiymətləri fərqlidir, növləri fərqlidir, ağız dadlarına görə dəyişir. Amma mən əsasən belə şeylər yemədiyim üçün mənə bu tip şeylər çox da maraqlı gəlmir. Mən sağlam qidalanmaya üstünlük verdiyim üçün belə şeylərdən çalışıram ki, uzaq olum. Bu tip siroplar düzdür, dadlı olsa da, amma sağlamlıq üçün düşünürəm ki, o qədər də faydalı deyil. Beləcə krep siropu $2.88. Amerikan marketlərində bir nüans da var ki, o qədər burada insanlar fərqli növdə məhsullar satışa çıxarır ki, bəzən başa düşmürsən belə bunlar nədir. Yəni burada çox şeyi quru halda, paçka halında, bankanın içində, plasmasın içində, yəni bildiyiniz hər formada tapa bilirsiniz. Azərbaycanda görmədiyim çox şey mən bu günə qədər buradakı marketlərdən yəni gördüm və yəni, həddindən artıq mənə maraqlı gəlir. Bəzən marketə gələndə çalışıram yeyə biləcəyim şeylərdən alım və yoxlayım. Gördüyünüz bu bankalarda dilimli şəftəli satırlar $2.28. Meyvələr də bağlı, konservalardır məsələn. Sonra ketçuplar, burada həddindən artıq çox yeyilir bu cür şeylər, ketçuplar, sonra soslar, mayonezlər və fərqli növlərdə olduqları üçün də yəni insanların hər birinin ağız dadına uyğun bir şey tapmaq olar. Burada çoxlu millətlər olduğu üçün fərqli hər bir millətə özəl soslar tapılır. Məsələn gördüyünüz baxın burada beləcə də soslar var. Mən də məsələn keçən dəfə elə bir sos aldım, yadımdadır, Prego $5 və çox dadlıdır. Bunu məsələn çipslər yeyərkən və yaxud da makaron bişirəndə istifadə edirəm. Yəni çox dadlıdır, ləzzətlidir. Mən turşu sevən biri olaraq istəyirəm sizə turşu qiymətlərini göstərim. Burada elə çox böyük bir çeşidlər yoxdur. Sadəcə biber turşusudur, xiyar turşusudur, bir də belə maraqlı sığal turşusu var. Qiyməti $3.40-dır. Qiymətləri də elə çox baha deyil məncə. Amma heç bir ana turşusunun yerini verməz məncə. Zaten Azərbaycanlılar evə qonaq gələndə mütləq qarşılanan şokolad qoymağı sevirik. Amma Amerikada kilo ilə satılan şokoladlar anlayışı bəlkə də var, amma ümumən Walmartda yoxdur. Burada hər şey beləcə paxtalarda satılır. Müxtəlif şokolad firmalarının elə bir qarışığıdır. M&M'slər var, beləcə konfetlər var. Qiymətlər də $12-dan $15 qədərdir bir paçkası üçün. Düşünürəm normal qiymətədir, amma Bakıda aldığımız o bir sıx şokoladın yerini vermir. Burada saqqızları da beləcə böyük paçkalarda satırlar. Gördüyünüz bu saqqızlar $3-dan başlayır qiymətləri. Aslında saqqız çeynəməyi xoşlamıram, amma düşünürəm ki, bir dənəsini alıb yoxlamaq lazımdır. Qadınların və uşaqların yaralı yeri şokoladlar. Şokoladlar yəni kosmik dərəcədə çoxdur burada. Növlərini oturub saysan ən azı 2 saat vaxtın gedər. Və dadları da hərəsinin bir-birindən dadlıdır, qiymətləri də fərqlidir. Mən bu şokoladı son vaxtlar alacağım. $2.98-dir. Kofe ilə çox qəşəng gedir, çayla da çox qəşəngdir. Yəni Amerikada sizə mütləq bu şokolad növünü yoxlayın. Deyir, amma götürmür. Bizim qızımız quru meyvə sevdiyi üçün burada beləcə həmişə alırıq. Maraqlı növləri var, qiymətləri də belədir. Mən bunlardan Bakıda ümumiyyətlə görməmişəm. Bəlkə də var, mən görməmişəm, amma beləcə bizə yer deyə, onun adı nədir, beləcə yer deyə. Mən də tanıdım. Unutdum adını. Siz bilirsinizsə kommentlərdə yazın. Xanımlar daha çox kanat yağını saçımıza vurmağı sevirik. Burada müxtəlif qiymətləri də var. Məncə organikdir çoxu. Yağlar burada Azərbaycandakı kimi 2 yerə bölünmür, sırf qarğıdalı və günə baxan yağ kimi. Burada vegetable oil deyə də bir şey var. Düzü yoxlamamışıq elə bunu. Bir də canola oil var. Bundan bir dəfə yoxladıq. Yəni dadı elə də bizim öyrəşdiyimiz günə baxan yağı dadından fərqlənmir. Amma əsasən burada qarğıdalı yağını mən almaq üstünlük verirəm. Məsələn gördüyünüz bu qarğıdalı yağı 4 litrdir demək olar, $11.98. Kommentlərdə yazın, Bakıda ucuzdur yağ, yoxsa burada. Pesokda almalıydıq. Pesoklar da burada, yəni bir şeydə fərqlənir ki, bizdə öyrəşdiyimiz də bu pesoko bir ədəd, bir növdədir. Amma bunlarda beləcə brown sugar, yəni qəhvəyə rəngli pesok da tapmaq olur, şəkər tozu yəni. Çoxu da üyüdülmüş formadadır, yəni. Toz kimi. Məsələn, bir şirniyyata 1 stəkan pesok atsaz, bu bəs eləməyəcək. Yəni 2 stəkan, bizim hesabla 2 stəkan atmalıyıq ki, o daha şirin olsun. Və bizim öyrəşdiyimiz şəkər tozuna ən çox bu firmanın məhsulu yaxın olduğu üçün biz əsasən bunu alırıq. Qiymətləri uyğundur. Amma şirinliyə, yəni
Bakıdakı yediyimiz şəkər tozları kimi deyil. Gərək çoxlataq ki, o şirinliyi əldə edək. Ya da biz çoxlu şirinliyi əldə edək. Burada unlar da fərqli qiymətdə, fərqli markaların unları var. Biz daha çox 5-8 olandan alırıq, bu ondan. Yəni belə dadı pis deyil. Videonun başında bildirdiyim kimi sektorlar çoxdur. Qida sektorları da həddindən artıq çoxdur. Yəni hər birini gəzib, çəkib göstərmək alınmadı. Mən sizə ancaq əsasən bizim gündəlik həyatda istifadə etdiyimiz ərzaqların qiymətlərini göstərdim. İndi siz qərar verin ki, bu qiymətlər burada Amerikada yaşayanda sizə sərf edəcək, yoxsa yox, və yaxud da Amerikaya gəlməyə bu sizdə bir stimul yaradır, yoxsa yox. Çünki Amerikadakı qiymətlər çox adamın dediyi kimi elə də kosmik deyil, baha deyil. Buradakı gəlirə baxanda, əslinə baxanda daha ucuzdur. Çünki bir neçə dediyim kimi saat, yəni bir gün 2 gün burada işləsəniz normal, öz bir aylıq alış-verişinizi rahatlıqla edirsiniz də. Yəni belə bir reallıq var Amerikada. Azərbaycanda amma vəziyyət özünüz də yaxşı bilirsiniz ki, tam da belə deyil. Biz bir aylıq alış-verişimizi əldə etmək üçün məncə 2 həftə orta statik bir işdə işləyiriksə 2 həftədən çox çalışmalıyıq. İndi mən sizə tək ərzaqların yox, bəzi evdə istifadə olunan təmizlik vasitələrinin və digər bu ləvazimatlarının qiymətlərini deyirəm bu videoda göstərim. Və siz də baxın görün Azərbaycanda bunlar ucuzdur yoxsa burada. Təmizlik vasitələrinin və digər şeylərin qiymətlərini sizə göstərmədən öncə belə bir məlumat vermək istəyirəm. Biz Amerikaya təzə gələndə pingvin paketlər axtarırdıq ərzaqları qoymaq üçün. Məsələn, Bakıda hər birimizin evində bunlardan paçka-paçkadır, amma Amerikada Walmartda biz bunu tapa bilmədik. Və mən satıcılardan soruşanda ki, belə bir şey, yəni nə əvəz edə bilər alternativ ki, mənə bunları göstərdilər. Bunlar zipli, ağzı zipli olan paketlərdir. Yəni bunun içində səhv etmirəmsə 100 dənədir və qiyməti $5. Bunun içinə hansısa bir ərzağı qoyan zaman pingvin paketlərdən daha yaxşı saxlayırlar. Yəni bir ərzaqın ömrü daha uzun olur və daha uzun müddət saxlaya bilirsiniz. Amerikada belə bir zip paketlərlə tanış olmaq düşünürəm ki, bizim üçün daha yaxşı oldu. Nəinki pingvin paketlər axtarmaq. Sizə salfetka qiymətlərini göstərim. Salfetkalar da burada elə Amerikanların sevdiyi ölçülərdədir. Yəni beləcə altılı paçkalar da var. İçindəsində 12 dənədir səhv etmirəmsə, bəli 12 dənədir. Belə yekələri də var. Burada 24 roldur. Bunlar tualet kağızlarıdır. Beləcə salfetkaların da qiyməti $3.48 centdir. İçində 500 ədəddir bunların. Bu bölmə əsasən xanımları maraqlandırır. Bizdə Commentin əvəzi burada Clorexdir, yəni ən güclü təmizləyici vasitəsidir. Yəni bütün ləkələri sökür, demək olar, ağardır. Qiyməti indi qiyməti düşübdür, əslində baha olur. $5-6 olur, amma indi qiyməti $2.82. Burada zibil kloplar da fərqli qiymətə var, fərqli formalardadır. Belə tutulanı da var, başqa cür olanları da var idi, amma bunlar çox yaxşı deyil məncə. Mən həmişə digərini alırdım, indi burada yoxdur, ondan qurtarıb yəqin. Xanımların istifadə etdiyi qab süngərləri, burada fərqli qiymətləri var. Belə dənə ilə də 2 dənəli olur, 3 dənəli də var. 3.48-dir qiymətləri. Bunlar da fərqli qiymətdə, fərqli formadadır. Paltaryum paraşokları da fərqli markaların var. Mən Tayddan almışam, yəni çoxdan da istifadə edirəm. Hələ yarısından çox qalır, həm də çox keyfiyyətlidir. Qiyməti 22.94-dür. Elə bura gəlmişəm, dedim özümə bir şampun da alam, şampunum bitiribdir. Mən bu şampunla burada başlamağa başladım. Yəni Bakıda aldığımız bütün Head & Shoulders'ları onadır da. Kimsə desə də ki, orijinal Head & Shoulders da, yəni inanmayın. Burada həqiqətən bu orijinal Head & Shoulders'larla saçlarını yumağa başlayana hiss edirəm ki, əsl şampun yəni nə deməkdir də, saçı necə dərindən təmizləyir, necə yəni saç dərisini rahatladır. Buradakı şampunlar bir sözə həqiqətən əfsanədir və mən bu şampuna $8.97 verirəm. Mən də bunu aldım. Sən neçə aldın buna? $5, $4 deyirsən. $4. Sən də bundan alaq. Nədir, punkake? Sanki. Mağazamıza yeni cücci modellərimiz gəlib. Walmart'ında bu şey olmur. Gəlirsən, alırsan, sonra növbədə ən azı bir 20 dəqiqə gözləyirsən. O da insanlar alışveriş edir ki, arabaların sağlıqlar kimi qoyurlar. Kassaların sayı bizdə çoxdur, amma ki, alışveriş edənlər də çox olduğu üçün beləcə sıralar yaranır. I got a lot of shit to say, so I'ma do this every day. I'll be writing things until I'm fucking buried in my grave. 6 feet deep under, but my body won't decay. Cause my messages are timeless, so they'll put them on display, oh yeah.
Biz aylıq alış-verişimizi təzə elədiyimiz üçün çox şey almadıq təbii ki bu gün. Yəni 3-4 gün öncə gəlib bir aylıq alış-verişimizi etmişdik. Təxmini bu alış-verişə nə qədər pul çıxdığını indi sizə yanında göstərəcəm. Qiymətinə baxaraq artıq başa düşəcəksiniz ki, 3 nəfərlik bir ailəyə Amerikada bir aylıq alış-verişə marketdə nə qədər pul çıxır. Ümid edirəm bəyəndiniz bu videonu və əgər bəyəndinizsə mütləq kanala abunə olun və bu videomuza da like qoymağı unutmayın. Məni tanımayanlar üçün də qısa bir özüm haqqında məlumat verim. Adım Rəsul Əsədli. Azərbaycanda müəyyən işlərə artıq imza atmış bir şəxsəm. Sizlər də Azərbaycanda ilk və yeganə beləcə inkişaf edici bir kontenti izləyərək öz həyatınızı mənim kimi dəyişə bilərsiniz.